Son vaxtlar vətəndaşlar ödəmə terminallarında ödəniş etmək istəyərkən müəyyən çətinliklərlə üzləşirlər. Xüsusilə terminalların 10 manatlıq əskinası qəbul etməməsi vətəndaşları narahat edir. Bəs görəsən bunun səbəbi nədir? Problem nə vaxt aradan qaldırılacaq? Terminallar 10 manatlıq ödənişi qəbul etmir. Bunun bir nümunəsini biz göstərəcəyik. Belə ki, ilk növbədə daxil oluram. Gördüyünüz kimi terminal ödənişi geri qaytarır və bu problemlə vətəndaşlar gündəlik olaraq tez-tez rastlaşırlar. 10 manatları terminallar götürmür. Mən də terminallardan çox tez-tez istifadə edirəm. Məndə də tez-tez bu hal yaşanır ki, terminal müəyyən olmayan səbəbdən qəbul etmir o əskinasları. Vallahi isti köhnə 10 manatlıq olsun, təzə yeni 10 manatlıq olsun. Amma halbuki aparata daxil etdikdə geri qaytarılır. Vətəndaşlar bu kimi problemlə üzləşirlər deyə hər dəfə 10 manatı dəyişməli olurlar. Həmən qayıtmışam kassadan, təzə 10 manatlıq götürmüşəm, yəni dəyişmişəm. Çalışırıq ki, 10 manatla yox, başqa 2-5 manat, ya 20 manatla bu işləri yoluna qoyuruq. Maraqlıdır, terminalların məhz 10 manatı qəbul etməməsinin səbəbi nədir? Burada ancaq texniki cəhətdən hər hansısa bir problem yaranar. Bunların sırasında ilk növbədə biz nəzərə almalıq ki, pul vahidinin köhnəlməsi olduqda terminalların hissiyatı ilə qəbul etməyə bilər. Bu, əlbəttə ki, aparatların, terminalların daha çox sazlanmasından, köklənməsindən, hissiyatının belə deyək, standarta salınmasından daha çox asılıdır. Məsələ ilə əlaqədar ödəmə terminallarının rəsmiləri ilə də əlaqə saxladıq, bildirildi ki, dedim ki, Mərkəzi Banka bununla bağlı rəsmi şəkildə müraciət olunub, həmin əskinaslarda üzərində oxunma tanımır terminal bununla bağlıdır. Və biz tərəfdən rəsmi şəkildə Mərkəzi Banka müraciət olunub. Terminal 10 azəyin əskinasları oxuya bilmir, yəni yeni olan əskinasları. Yəni hal-hazırda dəqiq məlumat yoxdur bununla bağlı. Çalışırıq, yəni yaxın zaman üzərəş olunsun. Qeyd edək ki, vətəndaşlar milli pul nişanlarının qəbulu ilə bağlı hər hansı problemlə qarşılaşarsa Mərkəzi Banka müraciət edə bilərlər. Bəyim Mahirqızı, Behram Cəbrayılov, Fidan Səfər, Space Xəbər.